İnşallah bu videonun altında kervelerde şu anda Allah'a. İnşallah. Yeramanda, beni basarda, derleyizde, köyseyde. İnşallah Allah için. Yeraman, karaba yok, ham. Hamam yok, tamam. Allah kervelerde. İnşallah. Sabah orada. İnşallah Allah'ın köməklinin şərəfsizliyə nədir? Atistacıdır, vayənlisidir. Nə idi? Haa. Şərəfsizdə. Hələ ora da ora gəyir, çıxır. Haa. Gəlin, çox görüntü verməyin, gəl bizim duruyor. Mahiyə bak. Hı? Mahiyə bak. Hı? Gəl. Ya, bu arazın o tayda, bu tayda bizim. Hə, hamısı. Hay bak. 10 min bilər. 10 min bilər.